Varlının üzüne qımışan, gülen, kasıbın xətrinə dəyən dünyada. Güclünün önündə susan, lal olan, gücsüzə özünü öyən dünyada. Onun əlindədir sənin üzəngin. Yükləyər belinə dərdin nəhəngin, düzəltmək olmuyor onun pərsəngin. Elə tarazlığın əyən dünyada. Zərrədək utanmaz öz əməlindən. Kim baş aça bilər fitnə felindən, dünən verdiyini bugün əlindən alıb məzə ilə yiyən dünyada. Furqani, az qalıb ömrün qışına, səni də alacaq o ağuşuna, əzəldən belədir, əgər xoşuna gəlsə, gəlməsə də bəyən dünyada.